Bundan sonra məhkəmə sabi Katalonya rəhbərinin İspaniyaya ekstradisiya olunması məsələsinə baxacaq. Qeyd edək ki, Finlandiyadan Belçikaya gələn Puçdemon ötən gün Almaniyanın Danimarka ilə sərhədində Almaniya polisi tərəfindən saxlanılıb. Xatırladaq ki, keçən il Azərin 14-də İspaniya Ali Məhkəməsi Katalonyanın keçmiş rəhbəri Carles Puçdemonun həbsinə dair beynəlxalq orderi ləğv edib. Bu il fərvərdinin 3-ündə isə İspaniya Ali Məhkəməsinin hakimi Pablo Llarén Puçdemonun həbsi üçün order verib.